Salam əziz izləyicilər. Mən bugün cavalı qurusu hazırlayıram. Bunun üçün bazardan almışam, çox da iri olmayan cavalıları almışam. Orta böyüklükdə ağ cavalıdır. Yəni belə qarasından da eləmək olar. İndi mövsümüdür, boldu hər şey. Özümüz hazırlasa daha yaxşı olar. Səmərəli və keyfiyyətli. Bazardan 4 manata, 5 manata almaqdansa indi ucuzdur. Alıb istifadə eləmək üçün həm aşqarasını, həm çərəz kimi istifadə eləmək olur. Belə cavalları almışam. Tumlarını çıxardıram. Rahatca çıxır. Belə çıxardıram. Çıxartmasanız da olar. Hər yerdə, balkonda, nə bilim, həyətdə, istənilən yerdə eləyib qurutmaq olar. Bizdə indi bir balaca həyətimiz var. Oradan istifadə edirəm. Bunlarını çıxardıram. 4 kilo, 5 kilo cavalıdır. Gördüyünüz kimi çıxartmışam belə tumların. Ağ cavalıdır. Rəngi belə olanda qəşəy olur, sarı xurma kimi. Və qazanda su qoymuşam, qaynasın. Qaynara düşəndən sonra duz əlavə edirəm içərisinə. Bir qazana yarım stəkan duz əlavə elədim. İndi siz baxın, nə qədər cavalı götürürsünüz, ona uyğun da duz atmalıyıq. Duzu atandan sonra cavalları əlavə edirəm suyun içərisinə. Qaynara düşənə qədər qalır, köklənir. Belə olanda biraz tez quruyur. Və havalar istidir indi də belə. Bir həftəyə hazır olur. Qaynara düşəndən sonra süzürük, götürürəm. Baş süzənə yığıram. Çox asan və rahat şəkildədir. Qaynara düşəndən sonra yığırıq, büyüşəndən sonra biraz daha belə. Suyu tamam süzülür. Bax, beləcə suyu süzülür. Sonra podmislərə yığıram. Belə bir qat sərmək lazımdır, üst-bəst düşəndə qalın olmasın. Çox gözəl alınır, sap-sarı kişmiş kimi. Daha dadlı, daha ləzzətli olur özümüz hazırlayanda. Səririk günün altında gün düşən yerə qoyuruq. Bir həftəyə quruyur. İndi belə biraz keçəndən sonra, 2-3 gün keçəndən sonra belə möcüzələnir da belə tam qurumuyub hələ bu. Bax, belə olur. Yavaş-yavaş quruyur. İndi hələ görsən yumşaqdır. Tam hazır şəkli belə bir şəkildə qurur. Quruyandan sonra da tam qurumuş halından sonra yenidən mən
Tuzlu suya salıram, təzədən bir də qurudram. Torbaya yığıram, nəyəsə deyim, yoxsanız balona yığıb qoyursam, qalır, xarab olmur. Çox gözəldir, bax belə hazırlayın siz də, mövsümüdür.